Azərbaycanda qadın sahibkarlığının inkişaf assosiasiyasının 8 noyabr şanlı zəfər gününə əsr olunmuş tədbiri keçirildi. Tədbirdə son bir ildə aksiyanın həyata keçirdiyi sosial layihələrin hesabatı və müzakirələri aparıldı. Tədbirdə dövlət və qeyri-dövlət qurumlarının iştirakı ilə yanaşı, sahibkar xanımlar, fəal ictimaiyyət nümayəndələri, media nümayəndələri, şəhid xanımları və şəhid anaları, o cümlədən qazilər də iştirak etdi. Bugün Azərbaycan Qadın Sahibkarları Assosiasiyasının Zəfər gününə həsr olmuş tədbirində iştirak elədik və bu tədbir Azərbaycanda öz biznes layihələrini reallaşdıran, öz fəaliyyətində uğur qazanan, amma bununla kifayətlənməyərək ehtiyacı olan təbəqələrin daim yanında olan, xüsusilə müharibə dönəmində və müharibədən sonrakı prosesdə həm şəhid ailələrin, həm həssas qrupa daxil olan ailələrin, zərər çəkmişlərin yanında olub onların problemlərini həll edən bir təşkilatın növbəti tədbirində iştirak edirik və biz dövlət komitəsi olaraq bu müddət ərzində bu təşkilatın həyata keçirdiyi layihələr barədə məlumatlıyıq və bir çox layihələrində də onlarla birgə iştirak etmişik. O mənada hesab edirəm ki, bu təşkilatın zəfər gününü bu şəkildə təntənəli qeyd etməsinə çox ciddi əsaslar vardır. Məqsədimiz o idi ki, xalq ilə dövlət arasındakı məsafənin daha da qısaldılması, körpü rolunun oynaması bizim üçün ən maraqlı amillərdən idi. Bilirik ki, korporativ sosial məsuliyyətin əsas meyarları dayanıqlı və davamlı inkişafdır. Bu sahədə də bizim atdığımız addım gələcəkdə Azərbaycanın və eyni zamanda qazi və şəhid qadınlarının da bu assosiasiya cəlb olunması, onların iqtisadi maariflənməsi və öz işlərini açması sahəsində öz övladlarının qayğısına qalması əsas davamlı dayanıqlı inkişafa göstərən real addımdır. Qeyd edək ki, tədbirdə korporativ sosial məsuliyyət mükafatı 2021-in təqdimatı zamanı 7 nəfərə mükafat təqdim olundu. Həmçinin tədbirdə iştirak edən şəhid anaları və qazilərə də müxtəlif hədiyyələr verildi.